Aleykumussalam və rəhmətullah və bərəkətləri. Şahmat oynamağın həqimi haqqında elm əhlinin arasında qədimdən e, ixtilaf var. Şahmat oynamağın həqimi haqqında bir çox kitablar da yazılıb keçmiş alimlər tərəfindən. E, əksər alimlərə belə baxsaq, görərsiniz ki, şahmat oynamağı haram görürlər və qədim alimlərdən ən məşhuru şahmatın şahmat oynamağın haram olduğunu deyənlərdən ən məşhuru şeyxülislam ibn Teymiye, hətta Büyüq Fətvalar kitabında bu haqqda bab qoyub və həmin ibnül Qayyim Rəhməhullah şahmatı şahmat oynamağı haram görənlərdəndir. Necə ki bu məsələyə El-Firusiye kitabında ə, toxunur. Və həmçinin məşhur alimlərdən şahmatın haram olmasını deyənlərdən İmamul Əcri Şəriə kitabında və həmçinin e, onların dediklərini deyir. Yəni haram olmaq rəyindədir Şeyx Fəuzan, Şeyx İbn Baz, Şeyx İbn Useymin və həmçinin Şeyx Muhamməd ibn İbrahim Əl-Şeyx. Bunların hamısı ümumiyyətlə e, şahmatın haram olduğunu deyən alimlərdəndir. Və bunlardan öncək alimlərdən, məzhəb alimlərinə gəlsək, görərək ki İmam Malik Malik ibn Anas, İmam Ahmed ibn Hanbal və İmam Abu Hanifa, hətta İmam el-Qurtubi, ibn-i i̇bn Qudama, hətta səhabələrdən Ali rəziyallahu anhu və Abdullah ibn Umar və s. Bunların hamısı da şahmatın haram olduğunu deyirlər. Lakin Şafii məzhəbi sadəcə haram demir. Necə ki İmamu Nawawi rahimahullah Sahih Muslimin şərhində zikr eləyir ki, məzhəbə görə yəni şahmat oynamaq məkruhdur bəyan olunur. Bəzi alimlər də var ki, məkruh da demirlər və yaxud da məkruh demək üçün şərtlər qoyurlar ki, məsələ bir insanın adəti olmasın, çox vaxt keçirməsin və şahmat oynamaq vacib olan ibadətdən yayındırmasın və həmçinin şahmatda olan canlıların ortadan qalxması, məsələ at şəkli və s. digərinin başlarının kəsilməsi və ya onların yerinə başqa canlı olmayan şeyin qoyulması ilə icazə verirlər. Xülasə olaraq, xülasə xula, olaraq məsələ ondan ibarətdir ki, bir müsəlman şahmat oynamaqdan çəkinməlidir. Şahmat oynamaqdan çəkinməlidir. Və məsələdə ixtilaf olduysa, halal haram məsələsidsə, dində tələb olunan odur ki, müsəlman da onu tərk eləsin, hətta qadağan olan şeyə düşməsin deyə. Məhəmməd sallallahu alayhi və sallam buyurur, "Fə men ittəqa şübəhat, faqad istabra al-dīnihi və irḍa" Kim şübhələrdən uzaq durarsa, dinini və irzini ittihamdan qormuş olar. Allahu ala. Ikhlasla.com saytı tərəfindən təqdim olundu.